Uçuq sökük tavanlar, sınıq pəncərələr, qapısı olmayan sinif otaqları və xarabalığı xatırladan tikili. Söhbət nə film çəkilişinə hazırlıqdan, nə də tamaşa məşqlərindən gedir. Bura 269 şagirdin elmə savada yiyələnməli olduğu Sabirabadın Narlıq kənd orta məktəbidir. 20-ci əsrdə Sabirabadın Narlıq kənd sakinlərinin balaları bu əziyyəti çəkir. Acınacaqlı vəziyyətdir, qoy bu həyəcan siqnalı olsun. Qəzalı vəziyyətdir. Özgürcə bu idman zalına girdiniz, baxdınız. Orada hər an qəza ola bilər. Bu məktəb çoxdandır bu vəziyyətdədir. Mən bura 5-ci sinifdə bu məktəbə gəlmişəm oxumağa. Onda yaxşı idi. Onda təzə tikilən vaxtlarında. İsli sistemi var idi, hər şey öz qaydasında idi. Şəhid Əhmədağa Səmədov adını daşıyan təhsil ocağının qarlı yağışlı günlərdəki vəziyyətini təsəvvür etmək çətin deyil. Soyuq divarlar, sinif otaqlarına daman yağışlar. Odur ki, şagirdlərin xeyli qismi qonşu kənd və rayon mərkəzindəki məktəbləri üst tutublar. İmkanı olmayanlar isə bu şəraitsizlikdə təhsil almaq məcburiyyətindədirlər. 135 nəfər bizim bu məktəbdən şagird başqa yerə oxumağa gedir. Onun 90 nəfəri bu hər gün avtobus aparır. 90 nəfəri Kürdəmir rayonunun Qarabacaq kəndində oxuyur və 40 nəfəri də 15 kilometr gəldiyi məsafəni rayon mərkəzinə gedir. Bu da valideynlər üçün əlavə xərc deməkdir və təhlükə deməkdir. Məktəbimiz bərbad. Gündəri şəxsən mən öyümdən qonşu kətdə mən nəvələrim gedir oxumağa. Gündəri hələsən bir mal yol pulu verirəm. Bu özüm pensioner adamım. Mən özüm üçün bu böyük ağır məqusqadır. Onu da qeyd edək ki, acınacaqlı vəziyyətə baxmayaraq neçə-neçə məzun ali məktəblərə qəbul olub. Təhsil ocağına adı verilən Narlıq kəndinin yetirməsi, polis baş leytinantı 1-ci Qarabağ müharibəsinin şəhidi Əhməd Ağa Səmədov da bu məktəbdə təhsil alıb. Şəhid Səmədov Əhməd Ağanın adını daşıyan bir məktəbimiz, yəni bu kökdə bu vəziyyətdədir. Bir şəhid ailəsi kimi elimin, obamın, kəndimin adından xahiş edirəm bizə yeni məktəb binası tikilsin. 1975-ci ildə istifadəyə verilən, təmir üzünə həsrət qalan, problemləri saymaqla bitməyən təhsil ocağının vəziyyəti ilə bağlı suallarımızı cavablandıran kimsə olmadı. Əslində, danışmağa dili olmasa da, bu binanın özü adiyyəti qurumların deyəcəyi bütün cavabları ifadə edir. Mövzu ilə bağlı təhsil eksperti Kamran Əsədovun da fikirlərini öyrəndik. Çox təəssüflər olsun ki, hələ də bizdə qəzalı vəziyyətdə olan məktəblər var. Onlar hər an belə qəzalı vəziyyətdədir və təhsil alanlar üçün müəyyən həyati bir təhlükə yarada bilər. Baxmayaraq ki, Azərbaycan Respublikasının Konstitusiyasına, eyni zamanda təhsil haqqında qanununa görə hər bir kəs normal və yaxşı şəraitdə təhsil almalıdır. 600-ə yaxın qəzalı vəziyyətdə və tədrisi normal təşkil edilməsində çətinlik yaradan məktəblər təmin edilib şagirdlərin istifadəsini verməlidir. Çünki bilavasitə normal təhsil alma şəraitinin olmaması tədrisin keyfiyyətinə, təhsilin keyfiyyətinə öz təsirini göstərir. Nəhayət, dəfələrlə müraciətimizin sonunda Sabirabad rayon təhsil şöbəsindən şifahi olaraq bildirildi ki, gələn il Narlıq kəndində yeni məktəb binasının tikintisi nəzərdə tutulur.